Bəli, mənim xizəkçi olduğumu sizdən eşitmək qızıl medal almaq kimidir. Çünki Jenny həqiqi çempiondur. Çox şadam ki, o Azərbaycanda xizək sürməkdən zövq alıb. Tədbir başlamazdan əvvəl biz söhbət etdik və mən söylədim ki, bu il Şahdağda dünya çempionatı keçiriləcək. Beynəlxalq Xizək Federasiyası ilə bizim əlaqələrimiz başlayıb və bu tədbir artıq təqvimə salınıb. Beləliklə, hər il bizdə azı bir tədbir, ya dünya çempionatı, ya da Avropa çempionatı keçiriləcək. Bu artıq 10 ildən çoxdur ki, böyük maraq cəlb edən və turistlərin sayının artmasında mühüm rol oynayan yay tədbirimizlə, Formula 1 ilə müəyyən dərəcədə balans aradacaq. İlk Formula 1-dən sonra artım 20% oldu. Bu rəqəm Covid-dən əvvəl davamlı olaraq artırdı. Covid hər şeyi məhv etdi, indi yenidən artır. Bu, ölkənin təqdimatı idi, çünki bu, şəhər halqası idi. Necə deyərlər, şəhər ətrafında idi, tarixi hissələr, müasir hissələr.